Fevralın 21-də Beynəlxalq Mətbuat Mərkəzində Borçalı İctimai Cəmiyyətinin təşkil etdiyi Gürcüstanda aparılan demokratik islahatlar və soydaşlarımız mövzusunda mətbuat konferansı keçirilib. Tədbir Xocalı soyqırımında həlak olanların xatirəsini bir dəqiqəlik sükutla yad etdikdən sonra açıq elan olunub. Konferans iştirakçıları hər iki dövlətin milli və dövlət maraqlarını təhdid edən problemlərin mövcudluğunu və inteqrasiyaya ən ciddi mani olduğunu qeyd ediblər. Tədbirdə çıxış edən filologiya elmləri namizədi Mahmud Hacı Xəlilov Gürcüstanda yaşayan azərbaycanlıların təhsildə olan problemlərindən Kürcistan'da orta məktəbdə çox ağırlı bir vəziyyətə düşür. Dözülməz bir vəziyyətə düşür. Yəni, təhsilin səviyyəsi o sıfırın altına inir. Nəyə ki, müsbətə doğru? Əvvəl var idi. Sovet hökuməti dağılımdan sonra bir qədər var etdi. 3-5 il getdi. Sonra gəldi, düz gəldi, sıfıra düşdü. İndi sıfırın altında. 2003-cü ildə hakimiyyət dəyişdi. Çünki o biraz keçid devriydi. Yeni bir hakimiyyətə biz hamımız əl çaldıq, ona səs verdik. Dedik ki, yeni hakimiyyət gözəl bir gələcəyə bizə imkan yaradır. Çox təəssüflər olsun ki, bu yeni hakimiyyət yenidən qurmaya başlayanda bunların hamısı qeyri-mütəxəssis olduğuna görə bu təhsilimizi alt-üst edərlər. Qeyri-ixtisasçılar, mən hakimiyyəti devirmişəm, mən olmalıyam deməklə təhsilin buna aidiyyəti yoxdur. Qardaş, təhsilin buna nə variyyəti var, nə dəxli var? Buraya ixtisasçı müəllim lazımdır, buranın alimi lazımdır, bu sahəyin təxəssisi lazımdır.